Salam değerli futbol severler, değerli Qarabağ severler. Ekrana yaxın oturun, yaxın dəqiqələr ərzində maraqlı bir veriliş sizlərə təqdim edəcəyik. Değerli dostlar, Avropa Ligasının qrup mərhələsində bildiyiniz kimi 2-ci turu çərçivəsində Qarabağ komandası Fransanın Nant komandasını qəbul edəcək. Eyni zamanda paralel görüş Yunanistanda keçiriləcək. Olympiakos komandası Qarabağın 1-ci turdakı rəqibi Freiburg'u qəbul edəcək. Hər iki oyun bizim üçün maraqlıdır, azarkeşlər üçün maraqlıdır. Çünki Qarabağın oyununun nəticəsi ilə yanaşı, digər oyunun nəticəsi də Qarabağın qrupdakı vəziyyətinə təsir edəcək. Qarabağda isə itkilər davam edir. Maraqlıdır ki, bu əsasən müdafiə və yarım müdafiə xəttində baş verir. Niyə? Çünki Qarabağ komandası böyük qruplar qarşısında təzyiqə davam gətirmək üçün əlindən gələni edir və əsas təzyiq müdafiə və yarım müdafiə xətti üzərinə düşdüyü üçün daha çox zərər görən hissədə məhz bu futbolçular olur. Dəyərli dostlar, yadınıza gələr ki, Surixlə maçda Qarabağ komandası kifayət qədər futbolçu zədələndi və sarı vərəqələrlə cəzalandı, limitə düşdü bəzi futbolçular. Dəyərli dostlar, baxdıqda görürük ki, bəli, böyük klublara qarşı mübarizə aparmaq çətindir. Qarabağ komandasının heyətinə diqqət yetirəcəyi bu gün. Qarabağ komandası hansı heyətlə rəqib qarşısına çıxacaq, heyətdə hansı itkilər var, yeni məlumatlar var, itkilərlə bağlı, cədəllərlə bağlı yeni məlumatlar var. Həmin məlumatları sizin nəzərinizə çatdıracaq, dəyərli izləyicilər, mövqeylər üzrə müzakirələr aparacaq. Dəyərli dostlar, dünən keçirilən Qarabağ sabah maçında, yəni ki, gördünüz sizdə, mərkəz müdafiəçilərini ehtiyatda saxlamışdı Qurban Qurbanov. Bunun səbəbini açıqlayacağım. Nəyə görə Qurban Qurbanov mərkəz müdafiəçiləri meydana buraxmamışdı? Onu əvəz edən futbolçular təbii ki, özlərini o mövqeydə yaxşı tərəfdən göstərə bilməzlər. Çünki onlar başqa mövqeyin futbolçularıdır, oyun üslubları başqadır. Və bunun nəticəsi olaraq əslində Qarabağın qapısından çox sayılı qol keçirildi. 9 ildir ki, Qarabağ öz qapısında 3 qol görmürdü. Dünən əslində Qarabağın qapısından 5 qol vuruldu. Sadəcə bunlardan ikisi oyundan kənar vəziyyətidir. Qapıçı barəsində danışacağım. Gəlin elə vaxt itirmədən, dəyərli dostlar, heyət barəsində həm söhbət olaq. Siz də öz fikirlərinizi yazın bir-bir futbolçular barəsində və taktiki geliş haqqında öz fikirlərinizi söyləyə bilərsiniz. Qapını yenidən Şəhrudinin qoruyacağını gözləyirəm, dəyərli dostlar. Hal-hazırda şəhətin ekranda qırpıram Şəhrudinin, yəni ki, tanımayanlar da tanısınlar. Bizim Qarabağın əsas qapıcısı Şəhrudin Məhəmmədəliyev 1 nömrə altında çıxış edir. Ehtiyatda iki qapıcımız da var. Amil Ramazanov, Luka Qugaşaşvili. Luka Qugaşaşvili ikinci qapıcı adlandırmaq olar. Lakin dünənki görüşdə özünü o qədər də yaxşı tərəfdən göstərmədi. Şəhrudindən fərqli olaraq bu qapıcının reaksiyaları belə zəifdir. Topa reaksiyaları zəifdir. Şəhrudin çıxışlarda səhvlərə yol verirsə, bu qapıcı da reaksiyaları yaxşı təsir bağışlamır. Amil Ramazanov da 3-cü qapıcı kimi Qarabağın heyətində çıxış edir ki, bu o, növbəti oyunda ona şans veriləcəyi təbii ki, gözlənilmir. Müdafiə xəttində ciddi problemlər yaranmağa başlayıb artıq. Marko Veşoviç özünü yaxşı tərəfdən göstərir. Digər futbolçuları gəldikdə Abbas Hüseynov həmin zonada ehtiyatdadır. Konferans Ligasında daha çox Abbas Hüseynova keçən mövsüm şans verirdi Qurban Qurbanov. Bu il isə Marko Veşoviçə daha çox şans verir və Marko Veşoviç də özünü yaxşı tərəfdən göstərməyə bacarır, dəyərli dostlar. Sol cinahda Toral Bayramov və Elvin Cəfərquliyev var. Bu Toral Bayramovdur şəkin götürün, bu isə Elvin Cəfərquliyev, dəyərli dostlar. Siz də fikirlərinizi yazın, sol cinahda hansı futbolçuya şans verməlidir Qurban Qurbanov. Turaldan son oyunlar ard-arda səhvlər görürük. Eyni zamanda sabahla qarşılaşmada sağ cinahda özünə xas olmayan bir mövqeyə çıxış edirdi, orada da özünü doğruda bilmədi. Adətən gənc futbolçular sürətlə inkişafa doğru gedirlər. Tural da bu ilə qədər yaxşı inkişaf edirdi deyə düşünürəm. Bu il nədənsə
geriləmə görürəm Turalda və Qurban Qurumun əslində şans da verir Turala. Nədən Turalda geriləmə baş verir deyə bilmərəm. Hər halda fikirlərinizi yazın şərhlər bölümündə. Və gəlirik Qarabağın əsas problemi olan mərkəz müdafiə xəttinə. Mərkəz müdafiə xəttində, dəyərli dostlar, Rahil Məmmədov çox şans görməsə də bu növbəti oyunda ona şans veriləcəyini gözləyirəm. Səbəbin indi açıqlayacağım sizlərə. Bəhlul Mustafazadə də şans alacaq deyə düşünürəm növbəti oyunda. Rahil Məmmədov və Bəhlul Mustafazadənin şans alacağını düşünürəm. Gəlin dostlar, ekranda hansı futbolculara şans verilməyəcəyini düşünürəmsə onları meydandan götürüm. Hansına şans verilirsə onları saxlayın, dəyərli dostlar. Gəlin, kapitan Maksim Medvedev'dən danışaq. Dünən xəbər verdiyim kimi, kapitan Maksim Medvedev yenə də zədələnib. Freiburg'la oyun öncəsi məşqdə ciddi zədə alıb. Ən azı bir ay meydanlarda olmayacaq yenə. Bir aydan sonra da özünü oyunu bərpa etməsi üçün yəni ki, zaman olacaq. Maksim Medvedev yəni ki, qrup oyunlarında Qarabağın köməyinə o qədər də çata bilməyəcək. Maksim Medvedev də meydandan götürək. Kevin Medina var burada. Bilirsiniz ki, Kevin Medina zədəlidir. Ən azı sentyabrın ayının, yəni bu ayın 27-sinə qədər meydanlara dönməyəcəyi gözlənilir. Qarabağın əslində ehtiyacı olan bir futbolçudur. Hər halda bunu da meydandan götürək, dəyərli dostlar. 3 mərkəz müdafiəçisi qaldı gördüyünüz kimi. Bədavi Hüseynov barəsində də bu məlumatda sizin nəzərinizə çatdırım. Məlumat belədir ki, ciddi ağrıları var və ola bilsin ki, Bədavi Hüseynov da növbəti oyunda iştirak edə bilməsin. Hər halda, əgər iştirak edərsə, Bəhlul Mustafazadə və Rahil Məmmədov yox, Bəhlul Mustafazadə və Bədavi Hüseynov meydanda olacaqlar. Sonradan Rahil Məmmədov da meydana daxil ola bilər. Hər halda bu üç futbolçu mərkəz müdafiəçi kimi oynaya bilər. Ancaq Bədavi Hüseynovun zədəli olduğunu nəzərə alsaq, yəqin ki, Qurban Qurbanov bu ikiliyə şans verəcək. Müdafiənin sağ cinahında Marko Veşoviçə yer verəcək. Abbas Hüseynovu buradan götürək. Və digər tərəfdə Toral və Elvin Cəfərquliyev arasında seçim etməli olacaq ki, mən elə düşünürəm ki, bu dəfə Elvin Cəfərquliyevə şans verəcək. Toral özünü nədənsə yaxşı tərəfdən göstərmədi dəyərli izləyicilər son oyunlarda. Hər halda siz öz fikirlərinizi şərhlər bölümündə yazarsınız. Dayaq yarım müdafiəsinə gəldikdə burada isə Julio Romao, Marko Yankovic, Qara Qarayev və Richard Almeida yer alıb gördüyünüz kimi dəyərli dostlar. Qara Qarayevin son oyunlarda özünü heç də yaxşı tərəfdən göstərmir. Ancaq Qurban Qurbanov kapitan Maksim Medvedevin yoxunda kapitan kimi Qara Qarayevə şans verəcəyini düşünürəm. Richard Almeida da ona əvəz edə bilər. Ola bilsin ki, kapitan kimi Richard Almeida meydana çıxsın. Hər halda bu iki təcrübəli futbolçudan daha çox şanslı tərəf kimi hal-hazırda şəklini ekranda qırptığım Qara Qarayev daha şanslı görünür. Richard Almeida isə yəqin ki, sonradan meydana daxil ola bilər hücumları gücləndirməyə ehtiyac olduğu halda. Çünki Qara Qarayev hücuma meyilli oyun nümayiş etdirə bilmir. Richard Almeida isə hücuma meyilli futbol göstərir, dəyərli dostlar. Richard Almeidanı da meydandan götürürük və dayaq yarım müdafiənin sağ cinahında Marko Yankovic və Julio Romao var, dəyərli dostlar. Bu iki futbolçudan hansı özünü belə deyək, daha yaxşı tərəfdən göstərir deyə düşündüm və hesab edirəm ki, Marko Yankovic özünü daha yaxşı tərəfdən göstərir və ona görə də Qurban Qurbanovun ona şans verəcəyini düşünürəm. Onu meydanda saxlayaq, Julio Romao'yu meydandan götürdüm, dəyərli dostlar. Hücuma meyilli yarım müdafiənin mərkəzində Leandro Andrade, Filip Ozobic və İsmail İbrahimli yer alıb gördüyünüz kimi, dəyərli dostlar. Bu futbolçulardan heç şübhəsiz ki, Filip Ozobicin daha şanslı olacağını düşünürəm. Əgər Qurban Qurbanov
bu üsulda oyun davam etdirərsə, yəqin ki, İsmail İbrahimli və Leandro Andradini ehtiyatda saxlayacaq Filip Ozovic əsas heyət üzvü kimi meydanda olacaq. Təbii ki, hücuma meyilli yarım müdafiənin sol cinahında Abdullah Zubir əvəz olunmazdır və ona görə də o meydanda olacağı 100%-lidir. Qurban Qurbanov bu zona üçün alternativ futbolçu axtarışındadır. Onu da qeyd edək ki, Abdullah Zubirin zədələndiyi halda və yaxud bununla rəqabətdə hər hansı futbolçunun olmaması Qarabağ üçün çatışmayan cəhətlərdən sayıla bilər. Sağ cinahda isə Kadi Borges var. Kadi Borges Qarabağın ümidlərindən biri. Son oyunlarda düzdür, özünü o qədər də yaxşı tərəfdən göstərmir, ancaq düzdür, çempionat oyununda yenə də digərlərindən fərqlənməyi bacardı və sonda penalti qazandırdı komandasına. O penalti də əslində sual altında olan bir hadisə idi. Çünki ondan öncə top Qarabağdan meydanı tərk eləmişdi, hakim isə avuz atışını Qarabağa vermişdi və bu müzakirələrə səbəb olub. Ancaq hər halda oyun bitib artıq 4-3 hesabı ilə Qarabağ komandası qalib gəlib və Kadi Borges həmin oyunun əsas yaxşı oyuncularından biri olub. Bəli, Kadi Borgesi də bu zonada əvəz edən futbolçu düşünürəm ki, yoxdur. Əgər Kadi Borges bu mövqeydə oynayacaqsa, sözsüz ki, əsas heyətdə, start heyətdə yer alacaq. Mərkəzdə əgər oynayarsa, bu zonada Ramil Şeydayevi də görə bilərik. İndi isə keçək hücumun sivri ucuna. Hücumun sivri ucunda keçən dəfə Ovusi Kvabena çox çalışdı, ancaq gəlin etiraf edək ki, bu futbolçu İbrahim Avarci qədər effektli ola bilmədi. İbrahim Avarcinin çox son oyunlarda çox effektli oyunu maaş etdirməsinin şahidi olmuşdur. Kimlər var? Gəlin bir onlara nəzər yetirək. Burada gördüyünüz kimi Ramil Şeydayev var, Ovusi Kvabena var, Musa Qurbanlı var, dəyərli dostlar və Nəriman Axınzadə var. Yəni ki, Ramil Şeydayevin yanında həmin futbolçunu görürsünüz, mən də şəklini qırıqım. Bu gənc futbolçu da 90 nömrə altında çıxış edən bu futbolçu da Avropa Liqasında Qarabağın şərəfini qoruyan futbolçulardan biridir. Mən düşünürəm ki, Nəriman Axınzadə, yəni ki, start heyətdə yer almayacaq. Musa Qurbanlı start heyətdə yer almayacaq. Bu, ən azından Qurban Qurbanın oğlu olduğuna görə Qurban Qurban özü oğluna digər iki hücumçunu saxlayıb bu iki gənc futbolçuya yer verməyəcək deyə düşünürəm. Ovusi Kvabena və Ramil Şeydayev cütlüyündən isə yenə də Ovusi Kvabenaya şans ver, əsas heyətə şans verəcəyini düşünürəm. Ramil Şeydayev isə sonradan meydana daxil ola bilər, dəyərli dostlar. Belə, Ovusi Kvabena hücumun sivri ucunda çıxış edəcək, dəyərli dostlar. Ekranda görürsünüz hər halda mənim təqdim etdiyim 11-liyi. Siz nə düşünürsünüz? Qarabağ komandası növbəti oyununda Nanta qarşı keçirəcəyi maçda hansı oyunculardan start heyətdə istifadə edəcək və sonradan hansı oyuncuları meydana daxil edəcək, dəyərli dostlar. Bu möhtəşəm Qarabağ komandasına və bizi zəfərlərlə, qələbələrlə sevindirən, uğurlarla sevindirən Qarabağ komandasına təşəkkür edirik. Son olaraq sizlərə də təşəkkür edirəm. Videonu bəyənin, dəstək olun, dəyərli dostlar. Bir neçə dəqiqədən sonra maraqlı, qısa videolarla sizin huzurunuzda olacaq, məlumatları sizin nəzərinizə çatdıracaq.